taksilərə kameraların quraşdırılmasıdır. Yəni siz kamera yox, dediyimiz kimi video registrator quraşdıracaqsınız. Hansı ki bu video registratorlar bazarda 20 manatdan 60 manata, 50 manata qədər var, satılır. Həm salonu çəkir, həm çölü. Yəni siz iki tərəfli video registrator almalısınız ki, çölü də çəksin, içərini də. Bu sizin özünüz üçün də faydalıdır. Çöldə hər hansı bir hadisə baş verir. Siz bunu qeydə alırsınız. Gələcəkdə yol nəqliyyat hadisələri, neqativ hallar baş verəndə bunu sübut eləmək üçün əlinizdə görüntü olur. Həm də salonu çəkirsiniz. Salonu çəkirsiniz, bunu qısqanclıqla qəbul etməyin. Çünki artıq bəzi taksi sürücülərinin əlindən müştərilər bezib. Yəni, həqiqi peşəkar taksi sürücüləri belə artıq gözdən düşmək üzrədir ki, yəni bütün taksi sürücüləri ancaq qadına, qıza sataşandır və s. və ilaxır. Yəni, negativ bir mənzərə yaranıb. Bu taksi avtomobillərində olan görüntülər gələcəkdə hər hansı bir şikayət olduqda onları araşdırmaq üçün zəruridir. Yəni, vətəndaş şikayət edir ki, taksi sürücü maşında siqaret çəkirdi, mən icazı vermədim, amma çəkirdi. Şit musiqiyə qulaq asır, mənə nalayiq sözlər deyir və yaxud da mən maşına minəndə telefonla danışa-danışa minmişəm, amma telefonum taksidə unudulub, sürücü bunu boynuna almır. Ola bilsin, heç sürücünün də xəbəri yoxdur, maşına minən növbəti müştəri bunu götürüb, aparıb. Yəni, bilirsiniz, bir çox hadisələrin araşdırılmasında bu görüntülər lazımdır. Negativ halların üstünün açılmasında da lazımdır. Məsələn, Türkiyədə, yadınızdadır bu yaxınlarda bir taksi sürücüsünü yoldan götürdüyü gənc bir müştəri, hansı ki yazığı gəlib ki, bu soyuqda donmasın, üşüməsin. O da arxadan onu silahla gülləliyib öldürdü. O cinayətin üstü necə asıldı? Həmən bu görüntülər əsasında. Deməli, bu kameraların olması önəmlidir. Bir çox ölkələrdə bu təcrübə var, amma taksi sürücülərinə bir daha diqqətlə bizi dinləməyə tövsiyə edirəm. Bu görüntülər sizin şəxsi məhsulunuz deyil. Yəni, siz axşam gedib o registratorun yaddaş kartını kompüterə qoşub cəmaatın görüntülərini TikTokda orada-burada paylaşa bilməzsiniz. Çünki sizi sifariş verən adam məlumatlarınızı görür, sizin haqqınızda lövhə olacaq avtomobildə, özünüz haqqınızda lövhə yazacaqsınız, şəkiliniz olacaq orada, telefon nömrəniz, hansı şirkətdə işləyirsiniz, o şirkətin də telefon nömrəsi və s. Sizi şikayət eləsələr, cinayət məsuliyyətinə cəlb edəcəklər ki, insanların şəxsi məlumatlarını paylaşırsınız. Ola bilsin, kimsə keyflidir, ola bilsin, kimsə sevgilisi ilə maşına oturub, siz bunu tanıyırsınız, siz ondan şantaj məqsədi kimi istifadə edə bilərsiniz, başınız ağrıyır, bunu bərbaşdan deyirəm, biləsiniz. Cinayət məsuliyyəti başınızın üzərindədir. Bu görüntülər yalnız vətəndaşın şikayəti əsasında və yaxud da sizin vətəndaşdan şikayətiniz varsa, aidiyyəti orqana, Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinə və polisə təqdim etmək üçün nəzərdə tutulur. Yəni, bu sizin şəxsi malınız deyil, bunu heç kimə göstərməyə və yaymağa ixtiyarınız yoxdur. Bununla bağlı da düşünürəm ki, AYNA tərəfindən təbliğat işləri aparılmalıdır. Və gələk Sovet avtomobillərinə. Bunların aqibəti necə olacaq? Onları satmaq lazımdır. Onlardan qurtulmaq lazımdır. Çünki qanuna görə avtomobildə, yəni taksi avtomobilində Nazirlər Kabinetinin yeni qərarında göstərilir. Kondisioneri olmalıdır, isitmə, soyutma sistemi. Eyni zamanda ABS sistemi, əyləc ABS sistemi ilə təmin edilməlidir. Bu da, mən bildiyim qədər ilə köhnə Jigulilərdə yoxdur. Ona görə o avtomobillər getdi tarixin arxivinə. Priusların taleyi ilə bağlı çoxlu suallar gəlir. Nə olacaq? 2009-dan aşağı olan Priuslar hamısı qaldı kənarda. Artıq bugündən biz görürük, kütləvi şəkildə onların satışına başlanılıb. Prius, yenə də deyirəm, pis maşın deyil. Pis onları sürənlərdir, bəzi insanlardır ki, negativ bir obraz yaradıblar. Hara gəldi, girirlər, yuxulurlar, yatırlar, sürə bilmirlər. Yəni, Prius pis maşın deyil. Yəni, bölgələrdə də artıq mən görürəm nə qədər Prius sürənlər var. Şəxsi avtomobil kimi çox səmərəlidir, faydalıdır. Ala bilərsiniz, istifadə edə bilərsiniz. Normal qiymətə satsanız, təbii ki, bazarda onun alıcısı tapılacaq. Düzdür, qiymət aşağı olacaq, amma dövlətin qoyduğu qaydalar belədir. Tələsmədən də bunu eləyə bilərsiniz, parkı yavaş-yavaş yeniləmək imkanları olmalıdır. Ancaq düşünürəm ki, dövlət tərəfindən məhz taksi üçün gətirilən avtomobillərə güzəşli kreditlərin ayrılmasına imkan yaradılmalıdır. Digər səmərəli fəaliyyət növləri seçilməlidir və sürücülərimiz artıq bilsinlər. Onlara ciddi nəzarət var, onların iş saatı, istirahət rejimi hamısı nəzarət altında saxlanılmalıdır. Daha bir yenilik post terminal məsələsidir. Taksi avtomobilində post terminallar olmalıdır ki, siz onlayn qaydada kartla ödəniş etmək istəyən vətəndaşların ödənişini qəbul edə biləsiniz. Bir çox yenilikləri yəqin ki, artıq oxumusunuz. Mən sual yaradan məqamlara toxundum və əlavə suallarınız olsa Avtosfer saytına müraciət edə bilərsiniz. Biz sizin suallarınızı
cavablandırmağa hər zaman hazırıq. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.